dostlar, biz hazırda media və audiovizual texnologiyaların istismarı ixtisasının dərs prosesindəyik. Həqiqətən çox geniş bir tədris proqramı var və bu proqramla bizi müəllimimiz tanış eləyəcək. Xoş gördük. Xoş gördük sizi, xoş gəlmişsiniz bu arada. Biz media və audiovizual ixtisasların tədrisiyle məşğuluq burada. Hal-hazırda bizim praktik olarak ders prosesimizdir. Biz bu ixtisaslar üzrə video montaj, video operatorluq öyrədirik tələbələrə. Sonra səs və akustika. Ümumiyyətlə, bunları praktiki olarak biz tələbələrə keçirik, həm nəzəri qaydalarını keçirik, həm praktiki keçirik və bununla yanaşı biz il ərzində bir neçə dəfə öyrəndiklərimizi əyani olaraq film çəkərək təqdim edirik və bu yaxınlarda da elə Zəfər günümüzlə bağlı qisas filmini hazırladıq, çox uğurlu alındı. Bu tələbələr özləri həm aksiyoruq elədilər, həm operatorluq elədilər, həm səs yazdılar. Həm senarinin yazılışında iştirak elədilər, rejissor asistent oldular, rejissorluq elədilər. Yəni birlikdə biz bir komanda olaraq həm öyrəndik, həm çəkdik filmi. Bununla yanaşı biz bu studiyada həm veriliş necə çəkilir, aktyorlarla iş necə olur, ümumiyyətlə senarinin məşqləri aparılır. Hal-hazırda gördüyünüz kimi biz bir səhnənin məşq üzərində çalışırıq. Operatorlarımız da iri plan, orta plan, ümumi plan, planlar üzərində ümumi təcrübədən keçir. Çox teşekkür ederim. Mən istəyirəm ki, tələbələrimizə yaxınlaşaq və onları tanıyaq. Salam, nə qədər müddətdir buradasınız? Biz artıq 2 ildir, yəni bu ixtisas üzərində oxuyuruq. Biz burada video kameraların işin əsasları, səs akustika, ışıq və ışıqlandırma dekorasiyası, fotoqrafiya üzərində işləyirik, oxuyuruq. Bəs sizi ən çox özünə cəlb eləyən hansıdır bunların içində? Mənim ən çox aktrisalığa marağım var. Sənan, istəyərdik ki, bizə bir günlük dərs prosesinizdən danışasınız. Bir gününüz burada necə keçir? Biz adətən birinci öyrəndiklərimizdən başa salıb. Burada hər şey istəyirik, kameradan işləyirik, yəni dəftər yazırıq, dəftərə yazdıqlarımızı öyrənirik, kamera ilə iş bağımlı edirik, sonra burada aktor necə olmalıdır, necə onu yaşamalıyıq, onu öyrənməliyik. Baxın, neçə yaşınız var bilmək istəyərdik? 18. 18 yaşınız var və artıq bir ixtisasa yiyələnmişsiniz, düzdür? Demək olar ki, tam hazır olmasaq belə, yəni bilirik. Aha, yəni tam kursu keçməsəniz də baza bilikləriniz formalaşıb. Yəni bundan istifadə edirsiniz kənarda necəsə? Belə deyim, sizə açıqdası, bura gəlməzdən əvvəl həvəsim var idi. Video çəkimlərinə, şəkil çəkimlərinə, yəni hələ onda ağlımız o qədər də kəsmirdi nəyin necə olduğunu. Usta müəllimimiz Rəhman Fərqətoğlu sayəsində çox şey məlumatını almışıq.